Necə bilirsiniz, Şeyxül İslam İbn Teymiyyə rahimehullah İslamın böyük alimlərindən olub. Yəni böyük imamlardan idi. Hətta ona Şeyxül İslam ləqəbini vermişdilər. Və bu ləqəbi hər adama, hər alimə vermirdilər. O alim ki, bütün fənləri özündə cəm edirdi, mütləq müctehid idi. Yəni, mütləq içtihada sahib idi və ona Şeyxül İslam ləqəbi verirdilər və onu bu cür adlandırırdılar, Şeyxül İslam. Və İslam tarixində bu ad çox az alimlərə verilib və onlardan biri də Şeyxül İslam İbn Teymiyyə, Əbul-Abbas Əhməd İbn Abdülhəlim Rahiməhullah İbn Teymiyyə idi. Və İbn Teymiyyə haqqında çox danışmaq olar, lakin İbn Teymiyyə elə bir alim idi ki, onun haqqında deyirlər ki, o hansı fəndən danışırdısa, ətrafında oturanlar, yəni qulaq asanlar, dinləyənlər elə bilirdilər ki, o insan o fəndən başqa heç nə bilmir, subhanallah. Yəni, otururdular bir məclisdə və İbn Teymiyyə rahimahullah təfsirdən danışırdı və təfsirdən elə Yəni, elə danışırdı ki, yəni təfsirdən elə şeylər deyirdi ki, qulaq asanlar, dinləyənlər deyirdilər ki, yəni elə zənn edirdilər ki, bu insan təfsirdən başqa heç nə oxumuyor. Yəni, təfsir elminin şahıdır. Və ya, misal üçün, hədis elmindən danışanda, mustalah hədis. Və elə bilirdilər ki, hədisdən başqa heç nə bilmir. Və həmçinin tarixdən danışanda, və həmçinin fikirdən danışanda, həmçinin tohiddən danışanda, hər sahədən, yəni hər hansı bir sahədən danışırdısa, rahimahullah elə bilirdilər ki, o fəndən başqa, o sahədən başqa heç nə oxumuyub. Yəni, İbn Teymiyyə rahimahullah İslam elmlərinin hamısını əhatə eləmişdi. Hətta İmam Zəhəbi rahimahullah və ya digər tələbələrindən biri deyir ki, Allah subhanahu və tealə ona elmi gözünün qarşısında qoymuşdu. Yəni, bütün elm onun gözünün qarşısında idi və İbn Teymiyyə rahimahullah istədiyini götürürdü və istədiyini, yəni istədiyi kimi istifadə edirdi o mənada. Hətta onun haqqında deyirlər ki, əgər doğulduğu tarix bilinməsəydi, elə bilərdilər ki, tabiindir. Yəni, öz elmi ilə, öz zuhd, zahidliyi ilə, həmçinin ibadəti ilə rahimahullah tabiinlərə bənziyirdi. Və Şeyxül İslam rahimahullah İbn Teymiyyə haqqında geniş danışmaq olar, lakin bir məsələni qeyd edim və bununla kifayətlənim. İbn Teymiyyə rahimahullah bir münazərə əsnasında bir söz deyir. Deyir ki, rahimahullah, mən deyir, ənə ə'ləmu kullə bid'ətin hədəsət fil İslam. Görün, subhanallah, öz haqqında nə deyir insan? Gör, insan hansı elmə malik idi? Nəyə sahib idi? Deyir ki, mən deyir, İslamda zuhur edən bütün bidətləri bilirəm, deyir. Yəni, xəbərdarım. Yəni, xəbərim var. İslamda olan nə qədər bidətlər ki var, diqqətlə qulansın, nə qədər bidətlər ki var, mən onun hamısını bilirəm, deyir. Və o bidətləri kim ortaya çıxardıb, ondan da xəbərim var, deyir. Bilirəm onu da. Yəni, ilk olaraq İslamda nə qədər bidətlər var, ha? Nə qədər bidətlər zuhur edib İslam dinində, yeniliklər. İbn Teymiyyə deyir, mən onun hamısını bilirəm və onu ilk, o kimdən çıxıb, onu da bilirəm və sonra deyir ki, nə səbəbə görə çıxıb, ondan da xəbərdaram, deyir. Yəni, səbəbini də, hansı səbəblə, nə səbəbi ilə o bidət, yəni, zuhur edir. Onu da deyir, bilirəm, deyir. Subhanallah. Yəni, belə bir insanla, yəni, münaqişə və ya münazərə etmək olarmı? Ona görə İbn Teymiyyə rahimahullah, baxsaz bütün münaqişələrində, bütün kimlərlə ki, mücadilə edib, yəni münaqişə edib, münazərə edib,
bəhs edib, onların hamısında qalib gəlib Rahimahullah, hamısında qalib olub. Yəni, heç bir kitablarında görsənməyib ki, kiminsə hansısa bidətçi alimin və ya hansısa tayfaların qarşısında aciz olsun və cavab verə bilməsin. Yəni, belə şey görsənməyib həyatımda. Kimlə münaqişə edirdisə hamısından üstün idi və hamısına qalib gəlirdi. İstər yahudilərlə, istər yəni, nəsranilərlə, istər ateistlərlə, hər bir insanla, hətta İslam dinində olan o tayfalar ki, var bidətçilər, onlarla münazirə edəndə hamısından qalib ayrılırdı, rahimullah. Və bunu sadəcə çatdırmaq istəyirdim, yəni İbn Teymiyyə rahimullah kimdi və Allah təbarək və təala istəyirəm ki, şeyxi öz cənnətində ən yüksək mərtəbələr məskunlaşdırsın. Həqiqətən Allah buna qadirdir. Və sallallahu və səlləmə və barək alə abdihi və rasulihi Muhammed.